Salam əziz izləyicilər, mən bugün söz kitabından 18-ci dərsi keçmək istəyirəm. 18-ci dərsimiz nə haqqındadır? 18-ci dərsimiz shops and shopping, yəni dükanlar, mağazalar və alış-veriş haqqındadır. Bu dərs A, B, C, D bölməsindən 4 bölmədən ibarətdir və birinci A bölməsində kinds of shops, yəni dükanların növləri verilib. Bu dükanların növlərini yazmağa başlayıram. Birinci, buça, yəni ət dükanı, qəssabxana deyə bilərik. Daha sonra beykə, yəni çörək dükanı, çörəkçi. Çörəkçi də demək olar, çörək dükanı da demək olar. Post office, yəni post idarəsi. Daha sonra supermarket, yəni supermarket, tabii ki bu adından bilinir. Daha sonra chemist, yəni aptek. News agent, yəni kiosk, qəzet, jurnal satılan yer, dəftər kitab satılan yer anlamına da gələ bilər. Daha sonra bookshop, yəni kitab mağazası. Gift shop, yəni hədiyyə dükanı, hədiyyə mağazası və bir də department store, yəni univermağ, böyük mağaza. Bu mağazaların növləridir, burada verilmiş və B variantında isə in the department store, yəni univermağda olan, böyük dükanlarda olan müxtəlif mərtəbələrin adları verilib. Bu mərtəbələrin adları başlayır birinci mərtəbə ilə, ondan sonra ikinci, üçüncü, dördüncü və müəyyən qədər mərtəbələrin adları verilir. Məsələn, birinci mərtəbəyə deyilir basement. Bu birinci mərtəbədir. Bundan sonra ground floor isə, bu əslində ingilislərdə birinci mərtəbə mənasında işlənir, amma amerikalılarda ikinci mərtəbə mənasında işlənir. Amerikalılarda basement birinci, ground floor isə ikinci mərtəbə olduğuna görə first floor da artıq üçüncü mərtəbə olur. Əslində first birinci deməkdir söz mənası etibarilə. Və ona uyğun olaraq second floor dördüncü mərtəbə sayılır və ona uyğun olaraq third floor 5-ci mərtəbə sayılır və fourth floor 6-cı mərtəbə sayılır. Amma dediyim kimi first əslində 1-ci, second 2-ci, third 3-cü, fourth 4-cü sıra saylarının adlarıdır. Və bunlar bunların içində yerləşən müxtəlif avadanlıqlar satılan, əşyalar satılan yerlərə nə deyilir? Elektrik avadanlıqları satılan yerə electricals, yəni elektrik avadanlıqları satılan yer, ərzaq satılan yerə food, gözəllik vasitələri satılan yerə beauty yazılır, gözəllik sözü. Daha sonra adından da göründüyü kimi women's wear, yəni qadın geyimi bu formada yazılır. Kişi geyimi yazılarkən isə men's closes sözündən istifadə edilir. Bu artıq dilin istifadəsinə aid olan qaydalardır. Əslində men's wear deyildikdə və ya yazıldıqda orada kişi geyimlərinin satıldığı anlamına da gələ bilər. Women's closes də deyə bilərsiniz, amma dilin işlənmə qaydasına uyğun olaraq daha düzgün women's wear və ya men's closes deyilməlidir. Daha sonra uşaqlar üçün olan bölmə demək üçün children department deyilməlidir. Mebel yazılan, mebel satılan yerə furniture, mebel sözü yazılır. Oyuncaq satılan yerə toys, oyuncaqlar sözü yazılır. Və bir də bunların arasında restaurant, yəni restoran sözü də buna da təsadüf olmur. Daha sonra C bölməsində isə biz burada istifadə olunan qapılarda olan işarələri bildirmək üçün sözlər verilib. Yəni qapını bağla, ört, qaçaraq bağla, özündən o tərəfə çəkərək bağla, necə demək lazımdır bu sözləri.
Təbii ki, qapıların üzərində open yazılarkən həmin yerin açıq olduğu, closed yazılarkən həmin yerin bağlı olduğu göstərilir. Və əgər bir yerdə cash desk yazılıbsa, deməli bura kassadır, yəni ödəniş bura olunmalıdır. Cash desk bəzən də onun altında, cash deskin altında və ya önündə please pay here, zəhmət olmasa bura ödüyün sözləri yazılır. Daha sonra qapıların üzərinə push, yəni özündən içəri tərəfə aç, pull isə dart, yəni özün tərəfə aç sözlərini də qapıların üzərində görə bilərsiniz. Və D bölməsində də həmişəki kimi söz kitabında D bölməsində axırıncı bölmədə və yaxud da ki ifadələr olur. İfadələr də belədir. Məsələn, deyə bilərsiniz köynək almağa getdiyiniz yerdə deyə bilərsiniz ki Can I try this shirt on? Mən bu köynəyi geyinib sınaya bilərəmmi? Can I try this shirt on? Və yaxud da ki, sizə köynək dar olduqda və ya rəngi xoşunuza gəlmədikdə necə deyə bilərsiniz? Deyirsiniz, have you got a bigger, yəni daha böyüyü varmı? Və yaxud da ki, smaller, yəni daha kiçiyi varmı? Size sözündə işlətsəz daha yaxşıdır. Have you got a bigger size? Have you got a smaller size? Və yaxud da ki, rənglə bağlı deyə bilərsiniz ki, have you got a different color? Yəni, sizdə bunun başqa rəngi varmı? Daha sonra qiyməti olmaq sözü neçəyədir soruşmaq istəyirsinizsə, how much does it cost formasında deməlisiniz. How much does it cost? Bu nə qədər eləyir? Bunun pulu neçəyədir? Ödəniş məsələsinə gəldikdə deyə bilərsiniz, can I pay by check? Mən çeklə ödəyə bilərəm. Və yaxud da ki, by credit card, kredit kartla ödəyə bilərəm. Yəni, çeklə və kredit kartla dedikdə buy söz önünü işlədirik, amma nağd ödəmək dedikdə inlə deyirik. In cash. Can I pay in cash? Can I pay by check? Can I pay by credit card formasında istifadə etməlisiniz. Və eyni zamanda pullara nə deyilir? Burada da o verilib. Yəni, kağız pula note deyirik. Əgər biz 50 dollars note deyiriksə, yəni 50 dollarlıq kağız pul nəzərdə tutulur. Xırda pul demək üçün change sözündən istifadə etməliyik. Change, yəni xırda pul. Bu sözləri öyrəndikdən sonra bunları öz nitqinizdə mütləq istifadə etməyə çalışın və bunu öz nitqinizdə möhkəmləndirin. Məsələn, deyə bilərsiniz, when I want to buy meat, I must go to butcher. Mən ət almaq istəyəndə qəssabxanaya və ya ət dükkanına getməliyəm. When I want to send emails, letters, I must go to post office. Mən e-mail və yaxud da ki, məktub göndərmək istədikdə post idarəsinə getməliyəm. I rarely go to supermarket. Mən nadir hallarda supermarketə gedirəm. I never go to news agent. Mən heç vaxt qəzet satılan yerə getmirəm. And sometimes, especially on holidays, I go to gift shop. Xüsusilə bayram günləri, bəzən xüsusilə bayram günləri mən hədiyyə dükkanına gedirəm. Kimi cümlələrdə işlədərək bunu öz nitqinizə daxil etmiş olursunuz. Sağ olun, gələn görüşlərə dək.